Hanım, çox sağ olun, özür istəyirəm. Siz bildiyiniz kimi Azərbaycanda ümumiyyətlə studiya, səs yazma studiyaları həddən artıq çoxdur. Və orada işləyənlər, çalışanlar, yeni mahnılar yazanlar çoxdur. Amma onu sizə deyim ki, səviyyəli və professional peşəkarlar üçün studiya mən görürəm Muson studiyasını. Ona görə ki, Musonda yalnız professionallar, peşəkarlar çalışır. Ona görə də mən bütün peşəkarları, yəni bu reklam xarakteri daşımır mənim bu sözlərim. Yalnız olan görüntüləri mən burada sizə yəqin ki, görmüşsünüz Musonda olan avadanlıqları, oradan gələn səsləri, keyfiyyəti. Əsl professionallara və peşəkarlara mən müraciət edirəm ki, yəni öz keyfiyyətinizi yalnız etibar eləyin Musona. Muson studiyası. Mən Samir qardaşım, peşəkar aranjmançı və mənim mahnılarımın 80-90%-ını mən həvalə eləmişəm Samirə. Yəni demirəm ki, siz də gəlin həvalə eləyin. Sadəcə onu deyə bilərəm ki, siz Samirin aranjmanında özünüz yenilik tapacaqsınız ifanızda. Mən də çox yeniliklər tapmışam, ona görə ki, əsl peşəkar üçün yenilik lazımdır. Sağ olun, Musonda görüşənədək. Mənimlə yox, Musonda.